Selam hürmetli dinleyiciler. Windows'da biz o Windows 10'da deməli tarixi düzəldirik, saatı düzəldirik. Deməli bizdə bu səhvdir. İndi isə biz bunu düzəldirik. Yəni ardıcıl sizə mən videoları keçirəm bu arada. Mən öz kompüterimdə ardıcıl nə edirəm sizə də onu yəni göstərirəm. 0-dan, 0-dan Windows ustanov gəldik sizlə. Gördüyünüz hamısı bu ekranda olanlar hamısını yazdı. İndi isə biz, yəni, saatı düzəltməliyik. Data EVRM daxil olu. Burada ismini Data EVRM ama. Buradan deməli, bir dəqiqə fikir ver. Moskva, Sankt Petersburg, Volgograd. Bunu ismini qoyuruq. Deməli, Baku, Azərbaycandır, yəni Baku. Baku hissəsini qoyuruq. Bakıda saat neçədir hal-hazırda? 18:30-dur. Deməli, qoyan kimi bizdə düzəlindi saat. Oldu 18:30. Onu okey vururuq. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın hələlik.